Təbiətin təkrar olunmaz və orijinal komponenti olan meşələrin yer kürəsinin təbii istehsalat müəssisəsi adlandırılması əbəs deyildir. Səssiz, sədasız fəaliyyət göstərən bu istehsal müəssisəsi ilk baxışdan adama çoxlu ağacların məskunlaşdığı coğrafi məkan kimi görünsə də, bura elə bir təbii komponentdir ki, orada həyat bir ahəng və harmoniyadan ibarətdir. Elmə məlum olan təbii funksiyalarına görə meşələrin, yaşıllıqların ətraf mühitə təsiri əvəz olunmazdır. Meşələr insanların sağlam yaşayışı ilə yanaşı, ekosistemin tarazlığının saxlanılmasında sistemli fəaliyyət göstərir. Ona görə də meşələrin artırılmasına, onların qorunub saxlanılmasına xüsusi diqqət yetirilir. Hər il yeni-yeni meşələr, meyvə bağları, yaşıllıq zolaqları salınır. Mövcud meşələrin qorunması üçün mühüm tədbirlər görülür. Yaşıllıqlar və onların tərkib hissəsini təşkil edən meşələr yurdumuzun ən qiymətli təbii sərvətlərindən biridir. Sağlam ekoloji mühitin formalaşmasında meşələrin rolu əvəz olunmazdır. Məhz buna görədir ki, dövlətimizin bir sıra prioritet məsələləri sırasında bu məsələ də öz yerini tapar. Muxtar Respublikamızda yaşıllıqların qorunub mühafizə olunması, eləcə də artırılması istiqamətində böyük işlər gedir. Bu sahəyə böyük dövlət qayğısı və dəstəyi göstərilir. Yaxşılaşma sahəsində başlıca icra edici struktur olaraq Naxçıvan Muxtar Respublikası Ekoloji və Təbii Sərvətlər Nazirliyinin üzərinə də mühüm vəzifələr düşür və bu sahədə Nazirlik və onun tabeli idarə və məsələləri tərəfindən günümüzün tələbləri səviyyəsində işlərimizi qurmağa çalışırıq. Yaşıllıqlar təkcə oksigen mənbəyi deyil. Bildiyimiz kimi yaşıllıqlar həmçinin ekoloji vəziyyətin yaxşılaşdırılmasında, torpaqların münbütlüyün artırılmasında, külək eroziyanın qarşısının alınmasında, mikroiqlimin yaradılmasında ən mühüm amillərdən biridir. Bu məqsədlə də yaşıllıqların qorunması məhz üzərimizə düşən başlıca vəzifələrdən biridir. Bildiyimiz kimi ekoloji mühitin yaxşılaşdırılmasında yaşıllıqlar mühüm əhəmiyyət kəsb edir. Bir bölgədə insanların normal və sağlam yaşamasından söhbət gedirsə, burada əlverişli ekoloji mühitin başlıca olması şərtdir. Bu məqsədlə də əlverişli ekoloji mühitin formalaşmasında məhz yaşıllıqların xüsusi önəmi vardır. Buna görə də Muxtar Respublika ərazisində yaşıllıqların artırılması artan templə davam etdirilir. Qeyd edim ki, 1990-cı illərdə Muxtar Respublika ərazisində yaşıllıqlar ümumi ərazinin 0,6%-ni təşkil edirdisə, artıq bu göstərici 20%-ə çatdırılmışdır. Artıq yurdumuza yazın gəlişi ilə əlaqədar olaraq Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Azərbaycan Respublikası meşələrinin bərpa edilməsi və artırılmasına dair milli proqrama uyğun olaraq Muxtar Respublikanın ərazilərində yeni meyvə bağları, meşə masivləri və yaşıllıq zolaqları salınmasına hazırlıq işlərinə başlandı. Yaşıllaşma tədbirləri özlüyündə bir kompleks tədbirdir və bu tədbir özündə toxum tədarikindən başlamış əkin materialının yetişdirilməsi, əkin aparacaq sahələrin müəyyənləşdirilməsi, bu ərazilərin sıxım planlarının hazırlanması, ərazidə torpaq hazırlıq işlərinin aparılması, sonra əkinin həyata keçirilməsi və nəhayət etibarilə əkilmiş tinçlərə agrotexniki qaydada qulluq etməsini özündə birləşdirir. Buna görə bütün bu proseslər ardıcıl olaraq həm də agrotexniki şərtlərə riayət etmək şərti ilə kollektivimiz tərəfindən həyata keçirilir. Cari ilin yaz əkin mövsümümüzdə Nazirliyimizin kollektivi tərəfindən 23,8 hektar sahədə yeni meyvə bağlarının salınması, 17,5 hektar sahədə tinçlə bərpa tədbirləri, 120 hektar sahədə toxumla əkin, 2 hektar sahədə toxumacarlıq yaradılması nəzərdə tutulmuşdur ki, bununla da bu mövsüm ərzində
168,5 hektar sahədə əkim bərpa tədbirləri həyata keçiriləcəkdir. Onu da qeyd edim ki, son illərdə meşələrimizin cins tərkibinin yaxşılaşdırılması istiqamətində də işlərimiz davam etdirilir. Əsas etibarilə şəhərə yaxın olan mədəni meşələrimizdə meyvə bağlarının salınması istiqamətində işlərimiz aparılır. Son illərdə Rüstəm Dövlət Meşəsi, Uzunaba Dövlət Meşəsi, Pürcivar Dövlət Meşəsi, Badaşqan Dövlət Meşəsi ərazilərində bu kimi tədbirlər keçirmişik. Bu ilin əkin planında isə Rüstəm Dövlət Meşəsi ərazisində, Badaşqan Dövlət Meşəsi ərazisində, Xalxal Dövlət Meşəsi ərazisində, Pürcivar Dövlət Meşəsi ərazisində rekonstruksiya tədbirləri həyata keçiriləcəkdir. Qeyd etmək yerinə düşər ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bütün tabeli idarələrində yaz-əkim mövsümünə hazırlıq işləri uğurla davam etdirilir. Əkiləcək ərazilər müəyyənləşdirilib, texnika vasitəsilə torpaq hazırlıq işləri aparılaraq şırımlar çəkilir. Dövlətimizin qayğısı ilə Naxçıvan Törəskos Ekologiya və Təbii Sərvətlər Nazirliyinin maddi texniki bazası yaxşılaşdırılmış. Ötən illərdə olduğu kimi 2021-ci ildə də müəssisələrə verilən traktorlar, texnikalar, otbiçən agregatlar verilməsi əl-əməyinin yüngülləşməsinə, eləcə də işlərin vaxtında və keyfiyyətlə icra olunmasına da əlverişli şərait yaratmışdır. Muxtar Respublikada əhalinin ərzaq məhsullarına olan tələbatının ödənilməsində, emal müəssisələrinin xam malla təchiz olunmasında və məşğulluğun təmin edilməsində kənd təsərrüfatının inkişafı daim diqqət mərkəzində olub və ərazilərdə iqtisadi əhəmiyyəti nəzərə alınaraq yeni meyvə bağlarının salınması işləri uğurla davam etdirilib. Bu işlər əsasən kənd təsərrüfatı əkinləri üçün yararsız olan sahələrdə həyata keçirilib. Bu yaz əkim mövsümündə də Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları əsasən Uzunoba su anbarının yuxarı hissəsindəki geniş ərazidə, o cümlədən Duzdağ Fizioterapiya Mərkəzinə gedən yolun sol hissəsində yeni bağlar salmaqla meyvəçiliyin inkişafına öz töhfələrini verəcəklər. Muxtar Respublikada meyvəçiliyin və tərəvəzçiliyin inkişafı ilə bağlı olaraq meyvə bağlarının salınmasına da üstünlük veririk. Ötən 2016-2020-ci illəri əhatə edən meyvəçiliyin inkişaf etdirilməsi proqramı ilə əlaqədar olaraq təkcə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən 375,6 hektar sahədə yeni meyvə bağları salınmış və 341,000 ədəd bu məqsədlə meyvə tingindən istifadə olunmuşdur. Qeyd edim ki, meyvə bağlarının salınması həm də iqtisadi cəhətdən səmərəlidir. Çünki meyvə bağları meşələr qədər meşələrin daşıdığı funksiyaları daşıyır. Yəni bu funksiyalar meşələrin su saxlayıcı, iqlim təmizləyici, mühit yaradıcı, sanitar gigiyen, sağlamlıq, rekreasiya, idman turizm və sairələri əhatə edir. Demək olar ki, meyvə bağları bu sahələrin bir qismini əhatə edir, eyni zamanda iqtisadi səmərə verir və bununla da Muxtar Respublikada meyvə bolluğu yaranmasına, emal məsələlərinin hammalla təmin olunmasına, eyni zamanda işsizliyin aradan qaldırılmasına xidmət edir. Ərazilərdə yeni əkilən meyvə bağları ilə yanaşı, üzümçülüyün inkişafı da diqqət mərkəzində saxlanılır. Muxtar Respublikanın iqlim xüsusiyyətləri nəzərə alınmaqla, ərazilərimizdə yeni üzüm bağlarının salınması da nəzərdə tutulur. Muxtar Respublika ərazisində yerli məhsuldar sortlardan istifadə olunmaqla üzüm bağlarının salınmasına da üstünlük verilmiş. 2021-ci ilin yaz mövsümündə 6 hektardan artıq ərazidə üzüm bağlarının salınması planlaşdırılmışdır. Bu məqsədlə Nazirliyin tinçlik təsərrüfatında üzüm toxumundan və üzüm qələmindən istifadə olunmaqla yeni toxumacarlıq sahələrinin və qələm köçləndirmə sahələrinin yaradılması da planlaşdırılmışdır.
Ərazilərdə əkin işlərinin aparılmasında mütəxəssislərin rəyindən geniş istifadə olunur. Belə ki, Muxtar Respublika ərazisində, o cümlədən şəhər, qəsəbə və rayonlarda magistral yol kənarlarında su tutarlarının ətrafında əkiləcək ərazilərin torpaq və iqlim xüsusiyyətlərinə uyğun dinklərin əkilməsi sahibkarlara çatdırılır. Bütün bunlarla yanaşı bu coğrafi ərazinin torpaq iqlim xüsusiyyətlərinə uyğunlaşan yeni meyvə sortlarının gətirilib əkilməsi işlərinə də üstünlük verilir. Naxçıvan Muxtar Respublikası Ekologiya Təbii Sərvətlər Nazirliyinin eləcə də tabeli idarə müəssisə əməkdaşlarının iştirakı ilə 2021-ci ilin ilk aylarında Muxtar Respublikası ərazisində salınmış meyvə bağlarının yaşıllıq soruqlarında bütün aqrotexniki tədbirlər vaxtında ardıcıl olaraq aparılmışdır. Hal-hazırda da təmin tədbirlər davam etdiririk. Meşə Salmaq müəssisəsinin kollektivi 2021-ci ilin yaz mövsümündə yeni salınacaq meyvə bağlarının yaşıllıq soruqlarının harada salınacaq onların yerləri müəyyənləşdirilmiş və onların sıxım planlarını hazırlamışdır. Bugün Uzunova su anbarının üst tərəfində geniş ərazidə biz yeni meyvə bağının salınması ərazidə hamarlama işlərini aparılmış, hal-hazırda isə texnika vasitəsilə şırımlar çəkilib, çalalar qazılır. Onu da qeyd etmək lazımdır ki, Muxtar diyarımızın bütün bölgələrində qiymətli meyvə sortlarının yetişdirilməsi üçün məhsuldar torpaq sahələri var. Bununla yanaşı çay kənarlarında, dağ yamaclarında meyvə bağları salınması imkanları da genişdir. Bu məqsədlə də meyvə bağları salan ailə təsərrüfatlarına Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mütəxəssisləri tərəfindən köməklik göstərilir, məhsuldar sortların əldə olunaraq əkilməsi üçün tədbirlər görülür. Naxçıvan Muxtar Respublikasının zəngin təbiəti təbii ki, ərazinin iqlimindən, relyefindən asılıdır. Bu məqsədlə də təbii ki, Muxtar Respublikası sakinlərinin hər biri bu zənginlikləri əlverişli ekoloji mühitin qorunmasına öz töhfələrini verməli, yeni meyvə bağlarının salınmasına üstünlük verməlidirlər. Bu məqsədlə də sahibkarlar, ailə təsərrüfatları, Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edərək yeni meyvə və üzüm bağlarının salınması üçün tamannasız olaraq tinç əldə edə bilərlər. Əlbəttə, Muxtar Respublikada aparılan bu işlər eyni zamanda Muxtar Respublikanın sosial-iqtisadi inkişafı ilə bağlıdır. Muxtar Respublikada yeni-yeni sənaye sahələrinin, emal müəssisələrinin istifadəyə verilməsi eyni zamanda infrastrukturun yenilənməsi Muxtar Respublikada yaşıllıq tədbirlərinin də artması dinamikasında inkişaf etdirilməsi üçün stimul yaratmışdır. Mütəxəssislərin fikrincə, bugün Muxtar Respublikada iqlim şəraitinə uyğun yüksək məhsuldarlığa malik unudulmuş meyvə sortlarının bərpa olunması, eləcə də meyvə əkinləri sayəsində yüksək məhsul istehsalına nail olmaq mühüm məsələlərdəndir. Bu baxımdan bölgənin torpaq iqlim şəraitinə asan uyğunlaşan meyvə sortlarının yetişdirilməsi üçün dinklik təsərrüfatlarının yaradılması, meyvə bağlarının salınması, meyvə və tərəvəzin konservləşdirilməsi sayəsində təcrübənin öyrənilməsi istiqamətində işlər uğurla davam etdirilir. Yerli iqlim və relyefə uyğun tez yetişən meyvə sortlarından ibarət bağların salınması isə meyvəçiliyin yerli şəraitə uyğun inkişaf etdirilməsi, torpaqların münbitliyinin artırılması ilə əlaqədardır. Muxtar Respublika ərazisində ətraf mühitin mühafizəsinə, yaşıllıqların artırılmasına xüsusi diqqət və qayğı göstərilir. Hər il yeni meyvə bağları, yaşıllıq zolaqları salınır. Təbiətin zənginləşdirilməsi istiqamətində ardıcıl tədbirlər görülür. 2021-ci ilin yazında da Naxçıvan Muxtar Respublikası ərazisində qəbul olunmuş dövlət proqramlarına, o cümlədən 2019-2023-cü illərdə regionların sosial-iqtisadi inkişafı dövlət proqramına və 2021-2025-ci illərdə Muxtar Respublika ərazisində kənd təsərrüfatı təyinatlı torpaqların münbitliyinin artırılmasına dair tədbirlər planına uyğun olaraq, kənd təsərrüfatı əkinlər üçün əlverişsiz olan ərazilərdə
yeni meyve bağlarının salınması, eroziya ve şoranlaşmış arazilerin müayenleştirilerek Akın dövriyasına qaytarılması, eləcə də mali, yamaç ve dağıtay zonalarda yeni meyve ve üzüm bağlarının açılması məqsədilə araziler müayenleştirilerek sxem planlar hazırlanmıştır. Bu məqsədilə 2021-ci ilin yaz mövsümündə Nazirliyin amaçdaşları tərəfindən Muxtar Respublika ərazisində mövcud olan çayların kənarlarında, mali yamaç və dağıtay zonalarda, eroziya maruz qalmış ərazilərdə, şoranlaşmış ərazilər müəyyənləşdirilərək əkin dövriyəsinə qaytarılması üçün ərazilərə baxış keçirilmiş, plan proqnozlar hazırlanmış, həmin ərazilərin sxem planları hazırlanmışdır. 2021-ci ilin yaz mövsümündə Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi Şəhər və Rayon İcra Hakimiyyətləri tərəfindən ümumilikdə 231 hektardan artıq ərazidə yaşıllaşdırma, meşə salma və meşə barpa tədbirlərinin aparılması planlaşdırılmışdır. Belə ki, Muxtar Respublikası ərazisində 55 hektardan artıq ərazidə yeni meyvə və üzüm bağları, 47 hektardan artıq ərazidə ötən illərdə salınmış meyvə bağlarında barpa, 127 hektar ərazidə toxumla əkin, 2 hektar ərazidə isə yeni toxumacarlıq və qələm kökləndirmə sahələrinin açılması planlaşdırılmışdır. Qeyd edək ki, ərazilərimizdə əkin işlərinin keyfiyyətinin yüksəldilməsi və əkinçilərin bitiş faizinin artırılması üçün regionun iqlim və torpaq xüsusiyyətlərinə uyğunlaşdırılmış tinç yetişdirilməsinin mühüm əhəmiyyəti var. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin meşə istehsalı ilə məşğul olan müəssisələrində bu sahədə işlər görülüb və zəngin tinç ehtiyatı yaradılıb. Meşə tinçliyi müəssisəsinin əsas vəzifəsi Naxçıvan Muxtar Respublikasında həyata keçirilən yaşıllaşma tədbirlərini yüksək keyfiyyətli tinçlə davamlı olaraq təmin etməkdən ibarətdir. Tinçlik sahəsinin əsasını toxum tədarükü təşkil edilir. Yəni yüksək tinç ehtiyatına nail olmaq üçün, yüksək məhsuldarlıq əldə etmək üçün ilk növbədə toxum tədarükündən başlamaq lazımdır. Toxum tədarükün zamanı hər bir ağaçdan toxum tədarük eləmək olmur. O yüksək genetik xüsusiyyətlərə malik ağaclardan toxumlar tədarük olunur. Normal şəraitdə qurudulur, normal şəraitdə saxla dərmanlanıb, əkin mövsümünə qədər saxlanılır. Biz əsas diqqəti yönləndirmiş Muxtar Respublikamızda həyata keçirilən yaşıllaşma tədbirlərində torpaq və iqlim şəraitinə uyğun olan yeni növlərin yaradılmasına daha çox diqqət çəkirik. Misal olaraq bu gün Respublikamızın həyata keçirilən yaşıllaşma tədbirlərində xüsusilə meyvəçiliyin daha çox inkişaf etdirməsini nəzərə alaraq badam tinçlərinin, tut tinçlərinin, əriş, boz, alma tinçlərinin və digər bunlarla yanaşı digər dekorativ ağaçların da yetişdirilməsində biz xüsusi əhəmiyyət veririk. Bu gün artıq yaz mövsümü başlamışdır bildiyimiz kimi. Muxtar Respublikamızda əkin mövsümü başlamışdır. Yaz mövsümündə demək bizim tinç ehtiyacımız yetərincə varımızdır. İstər meyvə tinçlərimiz olsun, istər digər meşə tinçlərimiz olsun, istər dekorativ tinçlərimiz olsun, əkin mövsümündə tam yararlı halda hamısının inventarizasiyası aparılıb, sahə müəyyənləşdirilib. Əkin mövsümündə tam hazır vəziyyətə gəlmişdir müəssisəmiz. Müəssisədə tinç ehtiyatının artırılması üçün də məqsədyönlü işlər həyata keçirilir. Belə ki, müəssisənin balansında olan ərazilərdə əkiləcək sahələr müəyyənləşdirilərək torpaq hazırlıq işləri aparılır. Eyni zamanda bu əkin mövsümündə əkinə daxil edilən tinçlərin yerlərində meyvə toxumlarının əkin aparılacaq. Yaz mövsümündə bu il meşə tinçliyi müəssisəsinin qarşısında demək 2 hektar yeni toxumacarlıq yaradılması, həm qələm kökləndirmə, həm yeni toxumacarlığın yaradılması qarşı məqsəd qoyulmuşdur.
Çünkü qeyd elədiyimiz kimi, Muxtar Respublikada həyata keçirilən yaşıllaşma tədbirlərində tinç təhdiyat təsisatının davamlılığını təsis etmək üçün mütəmadi olaraq ardıcıl şəkildə mərhələli surətdə iş planlarımıza uyğun olaraq yeni toxumacılıqlar yaradılmalıdır. Toxumacılıqlar yaradılacaq sahələrdə artıq torpaq hazırlıq işlərinə start vermişik. Bəzi sahələrdə artıq torpaq hazırlıq işlərini tamamlamışıq. Gördüyünüz kimi artıq biz bəzi növlərin əkinə də başlamışıq. Yəni bu gün həmişə yaşılın bəzi müxtəlif növləridir. Çinar ağasıdır, çinardır, tutdu və başqalardan artıq biz əkinə başlamışıq. Biz tinç yetişdirmədə mütəxəssislərlə daim əlaqə saxlayırıq. Onlardan yeni səmərəli üsulları, təklifləri alırıq və həmin üsulların, səmərəli təkliflərin təcrübədə təşviq olunmasına çalışırıq. Və bu da gözəl effekt verməkdədir. Bir sözlə, Muxtar Respublikada həyata keçirilən yaşıllaşma tədbirlərini mütəmadi tinçə təşkil etmək, Muxtar Respublikanı bir gözəl yaşıllıqlar cəmiyyətinə çevirmək kollektivimiz qarşısında duran əsas məsələdir. Muxtar Respublika ərazisində aparılan yaşıllaşdırma tədbirlərində toxum da bərpa işlərinə xüsusi diqqət yetirilir. Belə ki, mütəxəssislərin rəyindən istifadə olunmaqla Muxtar Respublikanın orta və yüksək dağlıq ərazilərində, o cümlədən xüsusi mühafizə olunan təbiət ərazilərində əkin işləri mütəmadi xarakter alıb. Bu isə öz növbəsində meşə ərazilərinin sıxlaşmasına və yaşıllıq sahələrinin daha da genişlənməsinə xidmət edir. Yaz əkin mövsümündə 127 hektar sahədə toxumla əkin işlərinin aparılmasını nəzərdə tutulmuşuq. Toxumla əkin işlərinə də son illərdə ciddi fikir veririk. Çünki bu əkinin çox üstün cəhətləri var. Bir tərəfdən toxumla əkin zamanı qısa müddət ərzində daha böyük sahələrdə meşə salma, yaşıllaşma tədbirlərini həyata keçirə bilirik. Eyni zamanda həmin toxumla əkin aparılacaq ərazilərdə toxumla həmin ərazilərdə olan ağaclardan, ağac bakılardan yığılmış meyvələrin toxumlardan istifadə etdiyimizə görə həmin toxumlar yaxşı cücərir, cücərmə qabiliyyəti yüksək olur, torpağın iqlim relyef xüsusiyyətlərinə dayanıqlı olur. Eyni zamanda toxumla əkini demək olar ki, biz yanvar və fevral ayı istisna olmaqla ilin bütün fəsillərində, yəni erkən yazda, yazda, yay ayında, payız və gecikmiş payız fəsillərində aparırıq. Bu da imkan verir ki, bizə əvvəlki illərlə müqayisədə hər il 200 hektardan əlavə artıq bir sahədə yaşıllaşma tədbirlərini həyata keçirmiş olar. Eyni zamanda toxumla əkin ailə təsərrüfatının inkişafına da dəstək verir. Çünki bu işləri biz əsasən Muxtar Respublikanın dağlıq, orta dağlıq ərazilərində aparırıq və ailə təsərrüfatları da əsasən həmin ərazidə meyvə və gilə meyvələrin toplanması ilə məşğul olurlar və gələcək illərdə həmin sahələrdə həmin tinçlərin böyüməsi nəticəsində ağaclar inkişaf edəcək və oradan yığılan meyvələrin daha artıq meyvə yığılacaq. Bu da ailə təsərrüfatının inkişafı üçün bir stimul yaratmış olacaqdır. Naxçıvan Muxtar Respublikasında meyvəçiliyin və tərəvəzçiliyin inkişafı üzrə dövlət proqramına əsasən həyata keçirilən tədbirlər, əldə olunan nəticələr sərfəli təsərrüfat sahəsi olan meyvəçiliyin yeni müstəvidə inkişafına təkan verib. Bu da belə qənaət yaradır ki, gələcək illərdə bu sahədə daha böyük uğurlara nail olunacaq.